Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Rayonun Meşəşambul kənd sakini, əvvəllərdə məhkum olunmuş Nurani Çahayevin yaşadığı ünvanda narkotik vasitə saxlaması barədə polisə məlumat daxil olub. Keçirilmiş tədbirlərlə şübhəli şəxs qismində saxlanılan Nurani Çahayevin üzərindən qurudulmuş marixuan aşkarlanıb. Yaşadığı ünvana baş keçirilən zaman isə saxlanılan şəxsin narkotik vasitəni şüşə qablara yığıb evin həyətindəki it damında gizlətdiyi müəyyən edilib. O ifadəsində kənar şəxslərin əlinə keçməməsi üçün narkotiki orada gizlətdiyini və vaxtaşırı istifadə etdiyini bildirib. Bankaları doldurdum, ağzını bağladım, öz şəxsi istifadə edim üçün çəkdim, çəkirdim. Bankaları təhlükəsiz olsun deyə itin döşəmənin altına bastırdım. Özüm gedə bilirdim itin dalınca, it kimisi qoymurdu yanına. Təhlükəsiz olduğunu üçün mən onu itin yanına bastırdım. Ümumilikdə 7 ədəd şüşə qabda olan qurudulmuş marixuana həmin yerdən götürülərək ekspertiziyaya təqdim olunub. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır.